Ben hemşe fakretmişim. Bugün de fakredirim ki, ben Azerbaycanlıyım. Salam, xoş gördük sizləri, əziz həmvətənlərimiz. Mən Azərbaycanlıyam, Milli Bilik Yarışması efirdədir. Hər dəfə Ulu Öndərimizin mən fəxr edirəm ki, Azərbaycanlıyam ifadəsi səslənəndə qəlbimiz həyəcan və təsvir olunmayan bir fəxarət hissi ilə döyünür. Və elə bugün bu kəlmələrin məsuliyyətini daim hiss edən Azərbaycan gəncliyinin daha 10 nümayəndəsi vətənimizi nə dərəcədə sevdiklərini, nə dərəcədə tanıdıqlarını və nə dərəcədə tanıda bildiklərini sübut etməyə hazırdılar. Bugün bilik meydanında qalibiyyət uğrunda Xızı gəncləri savaşacaq. Birazdan biz onlarla tanış olacağıq, amma ilk öncə Xızıya kiçik səyahətimiz var. Diqqət monitora. Sırada isə, əziz tamaşaçılar, təşəkkürlərimiz var. Mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümü bildirirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyimizə də təşəkkürlərimiz var.
yarışmamızı ülkemizde ve onun hüdudlarından kenarda milyonlarla tamaşaçılara seve seve yayımlayan Azerbaycan televiziyasına derin teşekkürümüzü bildiririk. Ve elbette ki her hafta bizimle beraber olduğunuz için aziz televiziya tamaşaçılarımız size de derin teşekkürlerimiz var. İndi isə zaman gəldi çatdı bugünkü oyunumuzun 10 intellektualının təqdimatına. Beləliklə, tanışlıq. Nahid Əliyev. Amid Almasov. Leyla Ağayeva. Cəmal Ağarzayev. Abdullah Hüseynov, Balabazi Atababayeva, Səttərxan Rafailzadə, Fidan Nuriyeva, Candar Cabbarov və Tural Fərəcov. Əziz intellektuallarımız, xoş gəlmişsiniz. Mən size oyunumuzun şərtlərini izah eləmək istəyirəm. Bizim oyunumuz 3 turdan ibarətdir. Bu seçim, oyun və final turlarıdır. Oyun əsnasında mən hər turun şərtlərini sizə izah edəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun şərtlərini izah edirəm. Mən seçim sualı səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin ışığı birinci yansa, o cavab verməyə hüquq qazanır. Düzgün cavab eşidəcəyim təqdirdə həmin iştirakçı meydana dəvət olunur və biz oyuna başlayacağıq. Şərtlər aydındır. Elə isə seçim sualı səslənir. Diqqətli olun. Abbasqulu Ağa Bakıxanovun Gülüstani İrəm əsərində Xızı Quba xanlığının hansı mahalı kimi göstərilir? Vaxt getdi. Tural Fərəcov, deyəsən düzgün cavabını bilir. Buyurun. Bərməş mahalı. Tamamilə doğrudur. Buyurun. Tural, sizi təbrik edirəm. Artıq siz mən Azərbaycanlıyam Milli Birlik Yarışmasının iştirakçısınız. Özünüz haqqında zəhmət olması məlumat verin. Çox sağ olun. Tural Fərəcov. Xızı şəhərində də olmuşam. Xızı şəhər tam orta məktəbində müəllim işləyirəm. Müəllim işləyirsiniz. Özüm... Nə fən üzrə? Dil ədəbiyyatı mən. Dil və ədəbiyyat. Çox yaxşı. Tural, deməli oyun turunun şərtləri elədi. 5 mövzumuz var. Bu 5 mövzudan yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var. Və ümumilikdə 9 suala cavab verməlisiniz. Hər suala 20 saniyə vaxt verilir sizə düşünməyə. 2 dəfə zaldan kömək götürə bilərsiniz. Mövzularımız da ekranda da gördüyünüz kimi. Hansı mövzunu seçirik? Təbii ki, dil və ədəbiyyat. Təbii ki, dil və ədəbiyyat. Tural dil və ədəbiyyat mövzusunu seçdi və biz Turalla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Koroğlu dastanında Koroğlunun əsas istinadgahı Çənlibel olmuşdur. Bəs Dədə Qorqud dastanında əsas qəhrəmanların yaşadıqları yurt necə adlanır? Vaxt getdi. Vaxtı saxlayaq ehtiyac yoxdur. Oğuz Eli. Oğuz Eli tamamilə doğrudur. Siz vaxtından əvvəl də dərhal da cavab verə bilərsiniz. Üçüncü, daha doğrusu ikinci suala keçməzdən əvvəl bir sualım olacaq sizə. Buyurun. Şagirdəliniz nə? Dil tapa bilirsiniz? Çox yaxşı, çox, çox gözəl, yüksək səviyyədə. Yəni yaxşı müəllimsiniz. Bəli. Afərin. İkinci sual. Düz danışdığına görə kəfən giyib padşahın yanına gələrək mən bir güzgü kimi sənin üzündəki ləkəni göstərdim. Güzgünü sındırmaqdansa üzündəki ləkəni silsən yaxşıdır sözlərini deyən qoca Nizami Gəncəvinin Sillər Xəzinəsi əsərindəki hansı hekayədəndir? Vaxt getdi. Əslində, vaxtı saxlayaq. Saxlayaq. Mən bunu səhv etmirəmsə, dəqiq bilirəm. Bu, zalim padişahla Zahidin dastanıdır. Mən dəqiq... Afərin, tamamilə doğrudur. Əslində, elə də olmalıdır. Və üçüncü sual.
Böyük Dayaq əsərində Rüstəm kişi obrazı ilə gözəl insani keyfiyyətlər qabardılsa da, Salman, Lal Hüseyin obrazları ilə insanlardakı mövcud nöqsanlar tənqid edilir. Haqqında danışılan əsərin müəllifi kimdir? Vaxt getdi. Bunu da saxlayaq. Təbii ki, Mirzə İbrahimovdur bu. Təbii ki, Mirzə İbrahimov. Və 3 sualı cavab verdiniz. Yeni mövzu seçimi. Ümumi seçək də. Ümumi. Çox gözəl mövzudur. Tural ümumi mövzunu seçdi və biz Turalla ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Metallurgiya sənayesinin bir növü də qara metallurgiyadır. Bu sənaye sahəsi ölkəmizin ərazisində də inkişaf etmişdir. Respublikamızda qara metallurgiya sənayesinin əsas mərkəzləri hansılardır? Vaxt getdi. Şəhər adları çəkəcəksiniz. Şəhər adları çəkəcəyik. Vaxt. Sumqayıt, Bakı, Daşkəsən. Düzdür. İkinci sual. O, Azərbaycanın xalq şairi adını almış ilk şəxsdir. Rus şairi Nikolay Tixonov onun haqqında deyib. Onun şeirləri nəticələrinin də ürəklərinə yol tapacaq. Çünki gələcəyin insanları bütün dünyada ayaq açıb yeriyən bu poeziyanın gücünə və səmimiyyətinə inanmaya bilməz. Sözü gedən bu şair kimdir? Əslində, mən istəyərdim bütün suallar belə olsun. Səməd Vurğundur, təbii ki. Azərbaycanın xalq şairi adını almış ilk, şəxs Səməd Vurğundur. Bəli. Asan sualıydı. Və üçüncü sual. Şərqin ilk opera yazan qadın bəstəkarı Şəfiqə Axundovadır. Bəstəkar Şəfiqə Axundovanın 1972-ci ildə yazıcı Süleyman Rəhimovun eyni adlı povestə əsasında İskəndər Coşkunun librettosu üzrə yazdığı Muğam operası hansıdır? Vaxt getdi. Şəfiq Axundova Şərqdə ilk opera yazan qadın bəstəkarıdır. Məhz bu operası ilə vaxt bitdi və sizin cavabınız? Gəlin qayası. Gəlin qayası. Və bu doğru cavabdır. Gəlin qayası. Bu üçüncü sualı idi. Və yenə mövzu seçimi. Tural. Seçək də, mədəniyyət və incəsənət seçək. Mədəniyyət və incəsənət. Tural mədəniyyət və incəsənət mövzusunu seçdi və biz Turalla mədəniyyət və incəsənət mövzusunda oyunumuzu davam etdiririk. Adətən bu mövzunu seçmirlər. Mən seçirəm. Düz eləyirsiniz. Sual belədir. Zamanında məşhur olan Sevil qadın vokal instrumental ansamblına rəhbərlik edən görkəmli musiqiçimiz kim olmuşdu? Vaxt getdi. Zaldan kömək götürə bilərik. Götürə bilərsiniz, buyurun. Buyurun. Həsən Şamilov, mənim fikrimcə bu Vaqif Mustafazadədir. Vaqif Mustafazadə. Razılaşıram. Razılaşırsınız, qəbul edirsiniz. Bəli. Və əlbəttə ki, bu Vaqif Mustafazadədir. Siz Vaqif Mustafazadəni tanımırsınız. Tanıyıram, mən biraz heyecanlıyam. Ən məşhur cazmenlərindən biri. Ən məşhur cazmendir, daha doğrusu. İkinci sual. Bu karifeyimizin Azərbaycan mədəniyyəti və incəsənətində xüsusi yeri vardır. Bir sıra parlaq obrazlar yaratmış, Axırıncı Aşırım kinofilmində Kərbəlayı rolunu ifa edən aktyor, rejissor, pedagog kimi fəaliyyət göstərən böyük sənətkarımız kimdir? Vaxt getdi.
Axırıncı Aşırım kinofilmində Kərbəlayı rolunu ifa edən aktor. Tək bu filmində oynamayıb. Olsun Adil İskəndərov. Olsun Adil İskəndərov. Olsun, Adil İskəndərov. Başqa var, Adil İskəndərov. Səhv etmirsə Adil İskəndərov. Düzdür. Və üçüncü sual. Üzeyir Hacıbəlinin Leyli və Məcnun operasının ilk tamaşasında dirijor olmuş bu böyük ziyalımızı biz əsasən yazıcı, dramaturg, pedagog, ədəbiyyatşünas kimi tanıyırıq. Sözü gedən bu dramaturg kimdir? Vaxt getdi. Əslində, mən bu sualın cavabını bilirəm, tam dəqiq deyəm, mən biraz risk qorxuram. Aklını sağlam. Yox, qorxmayın, qorxmayın. Sualın cavabını bilirəm, bu Əbdürrəhim bəy Haqverdiyev olmalıdır. Saxlayaq vaxtı. Əbdürrəhim bəy Haqverdiyev, mən bunu, yəni 90% belə bilirəm. Və biz də qəbul edirik cavabınızı. Əbdürrəhim bəy Haqverdiyev. Əbdürrəhim bəy Haqverdiyev 90, yox, 100% belədir. Tural, mən sizi təbrik edirəm. Siz artıq finaldasınız. Çox gözəl oyun göstərdiniz və finalda mən sizə uğurlar arzulayıram. Sağ ol. Sağ ol. Finalda görüşərik. Sağ ol. Hörmətli tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Və sual belədir. Xızı hansı iqtisadi rayona daxildir? Vaxt getdi. Leyla Ağayeva cavab vermək istəyir. Buyurun, Leyla. Abşeron İqtisadi Coğrafi rayonuna daxildir. Abşeron İqtisadi rayonu. Tamamilə doğrudur. Və yarışmamızın növbəti iştirakçısı Leyla Ağayevadır. Leyla, buyurun. Leyla, sizi təbrik edirəm. Çox sağ olun. Və özünüz haqqında məlumat verin. Bildiyiniz kimi Xızı rayonunu təmsil edirəm. Adım Leyla, familiyam Ağayeva. Cari ilin məzunuyam. Tələbə olmaq arzusundayam və dedektiv əsərlər oxumağı çox xoşlayıram. Hı-hı. Hansı universitetdə, hansı qrupa siz hazırlaşırsınız? İkinci qrupa hazırlaşıram. İkinci qrupa. İqtisadiyyat. Lap yaxşı. Sizə uğurlar arzulayırıq və oyunumuzun şərtləri yadınızdadır. Elə isə keçək mövzu seçiminə. Mən dil və ədəbiyyat mövzusunu seçdim. Dil və ədəbiyyat. Leyla dil və ədəbiyyat mövzusunu seçdi və biz Leyla ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Azərbaycan dilində mövcud olan hansı köməkçi nitq hissəsi həm birləşdirmə bağlayıcısı, həm də qoşma kimi işlənə bilər? Vaxt getdi. Həm birləşdirmə bağlayıcısı, həm də qoşma. Vaxt bəyansın. İlə. İlə. Tamamilə doğrudur. İlə. İkinci sual. Sual belədir. Bu romanda hadisələr 19-cu əsrdə Göytəpə kəndində cərəyan edir. Əsərin baş qəhrəmanlarından biri mülkədar Cahandar ağadır. Söhbət hansı romandan gedir və onun müəllifi kimdir? Vaxt getdi. Eyni adlı çox məşhur film də var. Azərbaycan Film Kinostudiyasının istehsalı olan film. Bədii film. Vaxt bitdi. Zalın köməyinə ehtiyacım var. Zalın köməyi. Avtandil Əliyev, Dəlikür. Hansı romandan və onun müəllifi kimdir? Leyla xanım, yerdən auditoriyadan dedilər ki, bu Dəlikür romanıdır. Amma müəllifi kimdir? İsmail Şıxlı. Deməli, Dəlikür romanı və onun müəllifi İsmail Şıxlı. Qəbul edeyim. Başqa variantım olmadığı üçün qəbul eləmək məcburiyyətindəyəm.
Ve bu Dəli Kür romanıdır ve onun müellifi İsmail Şıxlıdır. Tamamıyla doğrudur. Üçüncü sual. 1812-ci ildə Şəki ya da Nuxa şəhərində anadan olan ictimai xadim Azərbaycan dramaturgiyasının banisi Mirzə Fətəli Axundov öz məşhur komediyalarını ilk dəfə 1859-cu ildə kitab halında çap etdirərkən necə adlandırmışdı? Vaxt getdi. ...1859-cu ildə kitab halında çap etdirərkən necə adlandırmışdır? Siz ikinci qrupa hazırlaşdığınız üçün, deyəsən, dil və ədəbiyyatda çox maraqlanmışsınız. Vaxt bitdi, Leyla. Sizin bir köməyinizdə qalıb. İstifadə eləmək istəyirəm. Şamilov Həsən, mənim fikrimcə bu Fəhristi kitab kitabı. Fəhristi kitab. Fəhrist. Belə bir versi irə sürüldü, səsləndi. Qəbul edirsiniz? Bəli. Bu səhvdir. Təmsilat. Təmsilatdır. Leyla, çox sağ olun. Təəssüflər olsun ki, bu suala da cavab verə bilmədiniz. Sizə uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun. Əziz tamaşaçılarımız, studiyamızın qonaqları, biz isə keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Xızır rayonu ərazisində hansı milli park fəaliyyət göstərir? Vaxt getdi. Candar Cabarov cavab vermək istəyir. Buyurun. Mənim fikrimcə bu Altağac Milli Parkıdır. Bu Altağac Milli Parkıdır. Tamamilə doğrudur. Yarışmamızın növbəti iştirakçısı Candar Cabbarovdur. Buyurun. Candar, təbrik edirəm. Çox sağ ol. Bir məlumat verərsiniz özünüz haqqında, zəhmət olmaz. Əvvəla hamını salamlayıram. Mən Cəhandar Cabarov, 1995-ci ildə Xızır rayonunun Altağac qəsəbəsində anadan olmuşam. Orta məktəbi elə Altağac qəsəbəsində bitirib, 2013-cü ildə 633 balla Prezident yanında Dövlət İdarəçilik Akademiyasına qəbul olmuşam. Hansı? Politologiya. Politologiya fakültəsində. Uğurlar arzulayırıq. Gələcək fəaliyyətinizdə. Və şərtlər yadınızdadır. Elə isə keçə bilməyiniz seçiminə buyurun. Dil və ədəbiyyat mövzusu. Dil və ədəbiyyat olsun. Candar dil və ədəbiyyat mövzusunu seçdi. Və biz Candarın dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Əsr, əsir, atlas, atlaz, süfrə, sürfə sözləri hansı leksik məna qrupuna aiddir? Vaxt getdi. Əsr, əsir, atlas, atlaz, süfrə, sürfə sözləri. Onlar nədir? Bu sözlər. Vaxt bitdi. Zalın köməyindən. Bir hərif artırmaqla söz dəyişir. Zalın köməyi. Zalın köməyindən mümkünsə. Talih. Bakı Dövlət Sosial İqtisad Kolleci 2-ci kurs. Talih Mirzəyev. Mənim fikrimcə bu sualın cavabı paronimlərdir. Paronimlər. Talih belə bir versiyanı dedi, paronim. Qəbul edirsiniz? Qəbul edirəm. Və bu doğrudan da paronimlərdir. Doğrudur. İkinci sual. Maşınımız torpaq yolla hərəkət etdi cümləsində. Təyin hansı nit hissəsi ilə ifadə olunmuşdu? Vaxt getdi. Vaxt gelməsin. Buyurun. İsimlə ifadə olunub. Tamamilə doğrudur. Üçüncü sual. Molla Nəsrəddin jurnalında Məşədi Sicim Qulu
kefsiz imzaları ile megale, felyeton ve satirik şiirlerle çıkış eden ikinci Sabirimiz adlandırılan görkemli yazıcımız kimdir? Vaxt getdi. Vaxt gelmesin yani. Buyurun. Ali Nəzmi. Ali Nəzmi ve bu Ali Nəzmidir. Aferin. Siz birinci suala belə cevap vermediniz. Sadece yadıma düşmedi. A. Belki heyecanlanıydı. Olabilir. Olabilir. Heyecanlanmayın. Mövzu seçimi yine. Tarix ve etnografiya. Tarix ve etnografiya. Demeli, Candar tarix ve etnografiya mövzusunu seçdi ve biz Candar'la tarix ve etnografiya mövzusunda oyunumuzu devam ettiririk. Xanlıqlar dövründə idarə etmə sistemində saray məmurları geniş yer tuturdu. Onların içərisində vəzirin rolu daha böyük idi. Bəs xan sarayında vəzirdən başqa maliyyə işlərinə baxan şəxs necə adlandırılırdı? Vaxt getdi. Köməkdən istifadə edək, mümkünsə. Köməkdən istifadə eləmək istəyirsiniz. Qonaqlarımızdan kim kömək edə bilər? Sual. Xanlıqlar dövründə idarə etmə sistemində saray məmurları geniş yer tuturdu. Onların içərisində vəzirin rolu daha böyük idi. Bəs xan sarayında vəzirdən başqa maliyyə işlərinə baxan şəxs necə adlandırılırdı? O da mühüm adam idi xan sarayında. Vəzirdən başqa. Bu sualının cavabını bilmək üçün xanlıqlar dövrünün tarixini yaxşı bilməlisiniz. Mən belə başa düşdüm ki, zaldan da kömək yoxdur. Cəhəndər, cavabınız? Məncə, eşi yaxsı. Qəbul edeyim. Eləyəm. Cavabınız səhvdir. Bu Sərkər Əli idi. Doğru cavab Sərkər Əli. Candır, üzülməyin. Hər şey ola bilər. Hayatta bu sadəcə olaraq bir oyundur. Uğurlar arzulayır. Sağ olun. Əziz tamaşaçılar, keçid alırıq növbəti seçim turumuza. Beləliklə sual belədir. 1990-cı ildə Xızıda yaradılmış mədəniyyət evi kimin adını daşıyır? Vaxt getdi. Cəmal Ağarzayev cavab vermək istəyir. Buyurun, Cəmal. Səhv eləmirəmsə, bu Cəfər Cabbarlı. Əlbəttə ki, bu Cəfər Cabbarlıdır. Cəfər Cabbarlının adınadır. Və beləliklə, yarışmamızın növbəti iştirakçısı Cəmal Ağarzayevdir. Buyurun, Cəmal. Cəmal, təbrik edirəm. Çox sağ olun. Özünüz haqqında məlumat verin. Adım Cəmal, 1995-ci ilin noyabr ayının 11-də Xızıran Şöbət qəsəbəsində anadan olmuşam. Özüm 2013-cü ildə Bakı Dövlət Universitetinin Şərq Şənslov Fakültəsinə daxil olmuşam. Hal-hazırda da birinci kursdayam. İxtisas ölkəm Çin Xalq Respublikasıdır. Bu qədər. Maraqlandığım mövzular Avropa və Amerika ədəbiyyatı. Çin Xalq Respublikası. Bəli. Çində olmuşsunuz? Xeyr, amma dəvət alsam da imtina elədim bunu. Niyə? Çünki daha başqa planlarım var. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Bütün planlarınızda. Ən sonuncu oxuduğunuz kitab hansıydı? Agatha Christie, Mavi Qatarın Sirri. Mavi Qatarın Sirri, Agatha Christie, detektiv janrında. Bəli. Yəni. Aferin. Cəmal, amma mən Pekində olmuşam. Çində çox gözəl ölkədir. Bunu təkcə siz demirsiniz. Bizə? Bunu təkcə siz demirsiniz. Gələn dəfə təklif gedəndə siz bir həftəlik gedin Çinə. Yox, məni sadəcə 6 aylıq çağırmışlar, ona görə təklif 6 aylıq çağırmışlar. Gərək edərdir. Oyunumuzun şərtləri yadınızdadır. Bəli. 9 sual, 5 mövzudan 3-ünü seçirsiniz. 20 saniyə vaxt verilir düşünməyə və zaldan 2 dəfə kömək
istemeye şansınız var. Öyleyse gelin mövzu seçimine geçeyim. Coğrafya olsun. Olsun coğrafya. Cemal coğrafya mövzusunu seçti ve biz Cemal'ın coğrafya mövzusunda oyunumuza başlayırız. Birinci sual belədir. Kəlbəcərdə olan zod aşırımı hansı faydalı qazıntı, yəni təbii sərvətlə zəngindir? Vaxt getdi. Suala diqqətlə baxın. Diqqətlə oxuyun. Söhbət Kəlbəcərdən gedir. Zod aşırımı. Kəlbəcərdə olan zod aşırımı hansı faydalı qazıntı? Kəlbəcər deyəndə ilk anca qızıl yada düşür. Olsun. Deməli cavabınız? Qızıl. Qızılla zəngindir. Tamamilə doğrudur. Bəli, qızıldır. İkinci sual. Azərbaycan Respublikasının bu bölgəsini Mineral Sular Muzeyi adlandırırlar. Söhbət hansı bölgəmizdən gedir? Vaxt getdi. Məndən sonra sualınızı siz monitordan da oxuya bilərsiniz. Diqqətlə oxuyun. Vaxt bitdi. Mineral sular. Mineral Naxçıvan. Sular muzeyi adlandırılır. Naxçıvandı səhv eləmirəm. Naxçıvan səhv eləmirsiniz. Naxçıvandı tamamilə doğrudur. Və coğrafiyadan üçüncü sual. Respublikamızın bir sıra düzən əraziləri çökmə süxurlarla örtülüb. Bunun nəticəsində nə baş verir? Vaxt getdi. Monitorda da var sual. Çökmə mənşəli faydalı qazıntılar. Afərin. Düzdür. Üçüncü suala da cavab verdiniz və yenə mövzu seçimi. Olsun tarix və etnografiya. Olsun tarix və etnografiya. Cemal tarix və etnografiya mövzusunu seçdi və biz Cemal'la tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Xaçın, Vərəndə, Dizak, Gülüstan, Çiləbörd məlikləri məhz bu xanlığın ərazisində yerləşirdilər və xandan asılı idilər. Onları çox vaxt Xəmsə məlikləri də adlandırırdılar. Bu məliklər hansı xanlığa aid idilər? Vaxt gelməsin. Qarabağ xanlığı. Qarabağ xanlığına? Bəli. Tamamilə doğrudur. İkinci sual tarix və etnografiyadan. Xanlıqlar dövründə əvvəlki torpaq mülkiyyəti formaları demək olar ki, qalırdı. Dövlət, divan və saray xassə torpaqları, xan torpaqları adlandırmağa başlamışdı. Torpaq mülkiyyətinin digər üç forması kənd icması torpağı idi. Onlar hansılar idi? Vaxt getdi. Cəmal, vaxt bitdi. Köməyimi istifadə edir. Xan. Buyurun. Coşkun Abdullayev. Mənim fikrimcə bu vəqf, mülk və tir torpaq mülkiyyət formaları. Coşkun belə bir variant söylədi. Qəbul edirsiniz? İkisi ilə razılaşa bilərəm, amma tildə... Qəbul edirsiniz, yoxsa yox? Xeyr. Onu da öz cavabım. Öz cavabım. Vəqf, mülk və cəmaat torpaq mülkiyyət forması. Cavabınız səhvdir. Çox naxaq yerə Coşkunun variantını qəbul eləmədiniz. Çünki bu mülk, tiyul və vəqfdir. Çox təəssüflər olsun Cəmal. Dostlara güvənmək lazımdır. Çünki bu tamamilə doğru bir variant idi. Mən sizə uğurlar arzulayıram. Sağ olun. Hörmətli tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza.
19-cu əsrə aid qədim dəyirman Xızının hansı kəndində yerləşir? Vaxt getdi. Abdullah Hüseynov. Abdullah, buyurun. Mənim fikrimcə bu Xızının Xələnc qəsəbəsidir. Xələnc kəndi. Doğrudur. Hörmətli tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Abdullah Hüseynovdur. Buyurun Abdullah. Abdullah, təbrik edirəm sizi. Sağ olun. Və özünüz haqqında məlumat verin. Mən Abdullah Hüseynov, 1994-cü ildə Xızı rayon Türkəbə kəndində anadan olmuşam. 2000-ci ildə ilk orta məktəbə qəbul olmuşam. Ondan sonra 2012-ci ildə Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinə daxil olmuşam. Hal-hazırda ikinci kursda oxuyuram. İkinci kurs tələbəsi siz Şərqşünaslıqda. Bəli. Uğurlar arzulayırıq sizə və oyunun şərtləri yadınızdadırsa, keçək mövzu seçiminə. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Abdullah Hüseynov tarix və etnografiya mövzusunu seçdi və biz Abdullah ilə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Tarix və etnografiya və birinci sual belədir. 18-ci əsrin 40-cı illərində yaranmış bu xanlıq, Quba, Şamaxı və Salyan xanlıqları ilə həmsərhəd idi. Bu xanlığa 39 kənd daxil idi. Xanlığın təsərrüfatında neft, duz, zəfəran, istehsalı, balıqçılıq, maldarlıq əsas yer tuturdu. Bu hansı xanlıq idi? Vaxt getdi. Vaxt getməsin. Buyurun. Mənim fikrimcə bu Bakı xanlığı. Bakı xanlığı. Tamamilə doğrudur. İkinci sual. Nadir Şahın ölümündən sonra Gəncədən didərgin salınmış Ziyadoğullar qayıdıb dövlət yaratmağa imkan tapdılar. Gəncə xanlığının banisi Qacar tayfasının yeni nəslinin nümayəndəsi oldu. Söhbət kimdən gedir? Vaxt getdi. Ziyadoğullardan hansı xan idi? Vaxtı saxlayır. Buyurun. Bu Şahverdi xan. Şahverdi xan hansı? Ziyadoğlu. Neçənci? İkinci Şahverdi xan. Ziyadoğlu. İkinci Şahverdi xan Ziyadoğlu. Tamamilə doğrudur. Üçüncü suala keçək. Qazax, Şəmsəddil və Borçalıda bəy hüququna malik olan və kəndləri idarə edənlər Ağa adlandırdılar. Bəs feodal zümrəsinə mənsub olan və xan qarşısında hərbi mükəlləfiyyət daşıyan, köçəri təsərrüfatla məşğul olan tayfaların başçılarını necə adlandırdılar? Vaxt getdi. Təsərrüfatla məşğul olurdular. Ərazidən əraziyə köçərək təsərrüfatları ilə məşğul edirlər. Və bu tayfaların başçılarını necə adlandırırdılar? Konkret cavabım yoxdur. İstəyirəm zaldan kömək. Zaldan kömək. Bəli. Hörmətli qonaqlar, buyurun. Bakı Dövlət Sosial İqtisad Kolleci 2-ci kurs Talih Mirzəyev. Mənim fikrimcə bu MAF ola bilər. Qəbul edirsiniz bu variantı. Siz Talin variantını qəbul edirsiniz, eləmirsiniz ya da öz variantınızı seçirsiniz? Öz variantımı seçirəm. Buyurun. Bu qorçu başı cavabı. Səhvdir. Qəbul edirəm cavabınızı. Qəbul edirəm. Qəbul edirəm və bu cavabını səhvdir. Bu tayfaların başçılarına elbəylər deyildi. Abdullah, çox sağ olun. Mən sizə uğurlar arzulayıram. Üzülməyin, hər şey əslində yaxşıdır. Bu sadəcə olaraq bir oyundur. Sağ olun. Hörmətli tamaşaçılar, biz finala keçirik. Finalda bir iştirakçımız var. Bu Tural Fərəcovdur. Beləliklə, final.
Hörmətli tamaşaçılar, beləliklə final mərhələsindəyik və finalda bir oyunçumuz var. O da Tural Fərəcovdur. Tural, mən sizi təbrik edirəm. Finala gəlib çatdınız. Çox gözəl oyun nümayiş etdirdiniz. Şagirdlər sizinlə fəxr edə bilərlər. Ümidvaram ki, final turunu da belə uğurlu keçəcəksiniz. Əslində, final turumuzun şərtləri seçim turunun şərtləri ilə eynidir. Amma siz tək finalçımız olduğu üçün sizə 20 saniyə vaxt veriləcək düşünməyə. Və diqqətli olun, sual belədir. Onu İran casusu adlandıranda cavab vermişdi ki, yeganə günahı ehtiyatsızlıq edib, teatrı çox sevən İran konsulunun dəvətini qəbul edərək bir neçə dəfə konsulluğa getməsi olub. O, Otello, Hamlet, Macbeth kimi Shakespeare qəhrəmanlarının, eləcə də Şeyx Sənan, Elxan, Dubrovski kimi sürətlərin təkrarsız ifaçısı olmuşdu. 37-ci il repressiyasının qurbanına çevrilərək, 1938-ci ilin 16 noyabrında məhkəmə hökmü ilə güllələnmiş bu görkəmli Azərbaycan aktyoru kimdir? Vaxt getdi. Və Tural, vaxt bitdi. Və cavabınız? Abbas Mirzə Şərifzadə olsun. Olsun. Abbas Mirzə Şərifzadə. Abbas Mirzə Şərifzadə. Qəbul edirəm cavabınızı. Sizə bir sual verəcəm. Sizcə bu cavab düzdür? Əslində, mən iki versiya arasında qalmışdım. Bir bu, bir də Əhməd Ağdamski. Belə bir variantım vardı, amma məncə Abbas Mirzə Şərifzadə olsun. Ağdamski, Otello, Hamlet və Macbeth obrazlarını yaratmamışdı. Yəni, Abbas Mirzə Şərifzadə... Amma Abbas Mirzə Şərifzadə yaratmışdı. Tamamilə doğrudur. Biz Turalı təbrik edirik. Xızır rayonunun qalibi Tural Fərəcovdur. Buyurun, Tural. Tural, mən sizi təbrik edirəm. Siz oyunumuzun, yarışmamızın bugünkü qalibisiniz. Siz çox düzələdiniz ki, mədəniyyət və incəsənət mövzusunu seçdiniz. Siz tək oyunçu idiniz ki, bugün həmin mövzuya müraciət elədiniz. Və finalda da mədəniyyət və incəsənətlə bağlı olan sual idi. Ona da düzgün cavab verdiniz. Və sübut elədiniz ki, Azərbaycanın mədəniyyətini, incəsənətini çox yaxşı bilirsiniz. Təbrik edirəm sizi və bu hədiyələr sizindir. Mən Azərbaycanlıyam. İntellektual oyununun qalibinin diplomu Gənclər və İdman Nazirliyindən. Buyurun. Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyyəsi Netbookdur və o da sizindir. Təbrik edirəm və əlbəttə ki, bizim televiziya tamaşıçılarımız, qonaqlarımız sizin ürək sözlərinizi eşitmək istəyirlər. Buyurun. Mən də hər birinizə təşəkkür edirəm. Təşkilatçılara xüsusi təşəkkürümü bildirəm. Təşkilatçıların hər birinə öz təşəkkürümü bildirəm və gənclərimizi bu cür intellektual verişlərlə sevindirdiyinizə görə xüsusi təşəkkürlər. Çox sağ olun. Mən də çox sevinirəm. Bu mənim təbriklərim bu qədər. Çox sağ olun, Tural. Sizin şagirdləriniz doğrudan da sizinlə fəxr edə bilərlər. Yenə də sizə uğurlar arzulayıram. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, növbəti verilişimizin sonuna gəlib çatdıq. Və mən sonda bir şeir demək istəyirəm. Ölkələr içində vətənim kimi,
amalı işıqlı bir vətən hanı. Böyük əməllərlə azad nəsillər gör necə bəzəmiş Azərbaycanın. O azad nəsillər bizim gələcəyimiz. Ölkəmizi daim inamla irəliyə aparacaq gözəl, sağlam, zəkalı gənclərimizdir. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan gəncliyi.